Gəncə şəhərində 4 mərtəbəli binada partlayış olub. Hadisə şəhərdə yerləşən Füzuli parkının yaxınlığında Şahlar Hüseynov küçəsi bina 13-də baş verib. Nəticədə 3-cü blokun bir hissəsi çöküb. Hadisə zamanı dağıntılar altında qalan 3 nəfərin meyti tapılaraq çıxarılıb. Dağıntılar altından çıxarılan yaralı Orxan Oktayoğlu Məmmədov isə xəstəxanaya çatdırılıb, vəziyyəti ağırdır. Əraziyə gələn Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov partlayışa ilkin səbəb kimi qaz sızmasını göstərib. Böyük ehtimalla 2-ci mərtəbədəki mənzildə qaz sızmasından sonra partlayış olmuşdu. Axtarış xilas etmə işləri davam etdirilir. Bilirsiniz ki, oksinoloji xidmətin itləri orada axtarış aparırlar. Əgər orada hər hansı bir bunlardan reaksiya olmayacaqsa, təmizləmə işləri davam etdiriləcək. Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev isə bildirib ki, partlayış baş verən binanın sakinləri köçürüləcək və onlar üçün yeni bina tikiləcək.